Donald Trump'ın ofisindeki ilk günleri çaxnaşmalı keçib. O, ticaret, hükümet nizamlanmasının azaldılması ve en esası immigrasiyanın azaldılması ile bağlı bir sıra sərəncamlar imzalayıb. Lakin Trump'ın 7 müsəlman ölkəsinə tətbiq etdiyi mühacirət qadağası həm ölkə daxilində, həm də xaricdə etirazlarla qarşılanıb. Abuşava limanlarında xaosa, küçələrdə isə etirazlara səbəb olub. Demokratlar bu sərəncamı pisləyib. Onlardan biri də Senatın demokrat lideri Chuck Schumer olub. Bu qərarın tətbiqi hərc-mərclik yaratdı və bütün ölkə boyu çaşqınlıqla qarşılandı. Bu sadəcə bizə zərər vermək istəyənləri daha da çox cəsarətləndirib, təşviq edəcək. Trump deyir ki, bu sərəncamlarla o seçki kampaniyası zamanı etdiyi vədləri həyata keçirir. Bizim burada olmağımızın səbəbi odur ki, on minlərlə Amerikalı bizim hakimiyyəti Vaşinqtondan alıb insanlara verməyimizə ümid bəsləyirlər. Trump'ın Twitter vasitəsilə bəyanatlar etməsi və inoqrasiya toplaşım izdihamın həcmi ilə bağlı narahatlıqları onun üçün çətinliklər yaradır. Nümayəndələr Palatasının spikeri Paul Ryan. Məncə biz Trump'ın Twitter'da mesajlar yazması kimi qeyri-ənənəvi hallarla üzləşəcəyik və buna alışmalıyıq. Trump həmçinin mümkün seçki saxtakarlığı ilə bağlı təhqiqatın başladılmasına çağırıb. O, heç bir sübut irəli sürmədən milyonlarla qeyri-qanuni mühacirin Hillary Clinton'a səs verməsi nəticəsində ümumxalq səs vermədə rəqibinə məğlub olduğunu iddia edir. Təhlilçi John Fortier'in sözlərinə görə bu, onun gündəmini həyata keçirməsinə çətinlik yarada bilər. Məsələn, Obamacare-i dəyişdirmək və vergiləri azaltmaq kimi böyük məsələlərdə. Bundan əlavə, Donald Trump hələ də sərhəd təhlükəsizliyi və Meksika ilə sərhəddə divarın inşası məsələsini vurğulayır. Fikrimcə, onlar bunları tez bir zamanda həyata keçirməyə çalışacaq və Respublikaçıların Konqresdəki çoxluğundan istifadə etməyə çalışacaqlar. Digər ekspertlər isə deyir ki, Trump ona olan dəstəyi artırmağa çalışmalıdır. Brookings İnstitutundan John Hudak. 2,8-2,9 milyon daha çox insan Hillary Clinton'a səs verib. Bu o demək deyil ki, Trump'ın prezidentliyi qeyri-qanunidir. Xeyr, bu sadəcə o deməkdir ki, Trump Amerika xalqını onları təmsil etdiyinə və onların çoxunun inandığı dəyərləri əks etdirdiyinə inandırmaq üçün hələ çox iş görməlidir. Lakin hələ də belə görünür ki, Trump siyasi çəkişmələrə baxmayaraq öz tərəfdarlarına etdiyi kampaniya vədlərini həyata keçirmək niyyətlidir.